Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Zöhrə Abdullayeva vəfat etdi. Biri az xəbər verir ki, bu haqda aparıcı Hacı Nuran Hüseynov məlumat yayıb. O Zöhrə Abdullayeva ilə fotosunu paylaşaraq çox ağır, üzücü bir xəbər oldu. Əslində heç ölüm xəbərlərini paylaşmaq, xəbər vermək istəmirəm. Amma nə edək ki, bu fani dünya gəlimli gedimlidir. Nə edək ki, bir üzü işıqlı, bir üzü qaranlıqlı bu dünyanın. Tamaşaçıların sevimlisi, doğmaların əzizi müğənni Zöhrə Abdullah qızı Abdullayeva 16.12.1952 28.05.2021 uzun sürən sklerodermiya xəstəlikdən sonra dünyasını dəyişdi bu dəqiqə. Ağır itkidir Azərbaycan incə sənəti üçün, ağır itkidir sevənlər əzizlər üçün, xüsusən də Zöhrə xanım kimi bir insanı itirmək sözlə deyilməyəcək qədər ağırlıdır. Zöhrə Abdullayeva mənim ikinci anam idi. Həyat dolu qadın idi. Xəstəliyini bilirdi və uzun illər mübarizə də apardı. Amma sonda qalib gələ bilmədi. Beləcə arzuları ürəyində qaldı Zöhrə ananın. Ən böyük arzusu Şuşada oxumaq idi. Görə bilmədi azad xoşbəxt Şuşanı Zöhrə ana kimi bir insanın itkisi çox ağırdı. Nə deyəcəyimi, hətta özümə belə necə təsəlli verəcəyimi bilmirəm. Allah Zöhrə anamın əzizlərinin səbrini versin. Allah yerini cənnət etsin gözəl sənətkar.